Mayın 27-sində Fövqəladə Hallar Nazirliyinin Akademiyasında 28 may Respublika günü münasibəti ilə tədbir keçirilib. Akademiyanın inzibati binasının akt zalında təşkil olunan tədbiri açan Fövqəladə Hallar Nazirliyinin Akademiyasının rəisi General-Mayor Pənah Süleymanov tədbir iştirakçılarını salamlayı və Respublika günü münasibəti ilə təbrik edib. 28 may Respublika gününün əhəmiyyətinə danışan Akademiyanın rəisi müstəqilliyimizin bərpasında və qorunmasında ümummilli lider Heydər Əliyevin misilsiz rolunu qeyd edib. Onun siyasi kursuna layiqli davamçısı, müstəqilliyimizin möhkəmləndirilməsi və dövlətimizin qüdrətinin artılması naminə yorulmadan çalışan ölkə prezidenti cənab İlham Əliyevin xidmətlərinə söz açıb. Daha sonra Fövqəladə Hallar Nazirliyi Akademiyasının rəis müavini polkovnik Afət Qurbanov müstəqilliyimizin tarixinə söz açıb bugünün əhəmiyyətinə bəhs edib. Xanım Nağıyeva, Hümbət Məmmədov, Azərtac.